Bal təkcə dadlı və faydalı məhsul deyil, həm də təbii məlhəmdir. Astara və Lerik dağlarının çiçəklərindən süzülən təbii bal min bir dərdin dərmanıdır. Arıçı Vidadinin məhsulu olan təmiz balı əldə etmək istəyənlər ekrandakı nömrə ilə əlaqə saxlaya bilərlər. Çatdırılma pulsuzdur. Salamlar, hal-hazırda mədəni mobilizasiya edirik. Mədəni kişi edirsən, axar olursan, yəni az-az yiyirsən, həmişə edirsən. 2018-ci ildə əməliyyat etmişik, 115 kilo ilə. Bəli. 140 kilogram çəki ilə necə hiss edirsiniz özünüzdə? Yes, çox yaxşı, sağda, yaxşı. Günün sonuna çatdıq, bugün 3 əməliyyat etdik. Dünən əməliyyat elədik 98 kilo ilə. Bugün artık özünü yaxşı hiss edir. İki əməliyyatı bir xəstədə edəcək. Öz kisəsində də daş var. Siz soruşursunuz ki, bəzi əməliyyatlar etmək olar mı? Qarın boşluğunda. Vəs 108 kilogram. Я думаю, что я где-то спущусь до 65, до 60 килограмм. Но ожидаю, но все вот это происходящее произошло в моем ожидании. И сейчас, на данный момент, я пишу. Salam, hər vaxtınız xeyir olsun, dəyərli media Türkiyə izləyiciləri. Yenə də xəbər buraxılışı ilə qarşınızdayıq. Xəbəriniz var proqramına aparıcınız. Mən Səidə Bəkirqızı təqdim edirəm. Dünyada və Azərbaycanda baş verən ən son dəqiqə xəbərləri diqqətinizə çatdıracağım. İlk dəqiqələrdən deyilə siz yayımızı bəyənməyi və bizə dəstək olmağı unutmayın. Beləliklə başlayaq. Azərbaycana qarşı Bastiliya hücumu Avropa Şurası Parlament Assambleyası Fransanın oyuncağına çevrilib. Məsələ ilə bağlı Madrid'da danışan Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruc qərarın gözlənilməz olmadığını deyib, bu qərar mənim üçün gözlənilməz olmadı. Son 23 il ərzində Azərbaycana müəyyən geosiyasi qərarları qəbul etdirmək, hər hansı dövlətin bölgədəki maraqlarını icra etdirmək və bəzi region dövlətləri ilə toqquşdurmaq mərhələlərində belə təxribatları görmüşük. Konkret olaraq Avropanın böyük mütəffəkkirləri ideyaları ilə formalaşan parlament platforması öz-özlüyündə dəyənək müxtəlif dövlətlərə qarşı hücum silahıdır. Bunu sübut etmək üçün çox da tarixə getmək lazım deyil. Fransada sarı jiletlilər hərəkatı illərdir ki, meydanlarda öz hüquqları uğrunda mübarizə aparırlar. Bastiliya hücumunu təşkil edir və deyirmi ki, burada hökumət vətəndaşların hüquqlarını pozur, edilənlər azadlıq ideyalarına qarşı hərəkatdır. Biz bunu qəbul etməməliyik, belə bir hadisə olmayıb. Bizim üçün 2020-ci ildəki 44 günlük müqəddəs savaşdan heç bir ay keçməmiş dekabrın 2-sində, 3-ündə Qarabağın tanınması istiqamətində cəhdlər nə demək idi? Təbii ki, bu təxribatçı addımları biz görmüşük Fransadan və Avropa Şurasının da Fransanın oyuncağına Avropa Şurası Parlament Assambleyasının Fransanın oyuncağına çevrilməsi də bir daha bizim Azərbaycan nümayəndə heyətini səs vermə hüququndan məhrum etməklə Parlament Assambleyası ortaya qoymuş oldu. Zahid Oruc Avropa Şurası Parlament Assambleyasında Azərbaycana qarşı insan haqları ilə bağlı səsləndirilən fikirlərə də münasibət bildirib. Ən böyük insan hüquqları məsələsi millətimizin 1 milyonu 30 il köçkün yaşamasıdır. Həmin şura heyəti yataxan Analarda həyatı məhv olan, onlarla xəstəliyə düçar ola biləcək vəziyyətdə yaşayan bu adamların dərdini, qayğısını nə zaman bölüşmüşdü? İndiyə kimi Strasburgdan böyük heyətləri gəlib, axı bu Laçınlı, Kəlbəcərli yaxud Ağdamlı hansısa bir məcburi köçkünlərə kömək etdilərmi və yaxud da ki, hansı məhdudiyyətlər altında niyə yaşayırlar? Nə üçün bunlar qaçqınlıq həyatı yaşamaq məcburiyyətindədirlər? Sualları verdilərmi? Yəni, bununla bağlı bir yaxından maraqlandılarmı? Əlbəttə, yox, nəticə itibarilə gördüyümüz nədən ibarət oldu?
30 il ərzində Ermənistana dəstək göstərdilər və 30 il həm də bu qüvvələrin iradəsi yarılaraq biz Azərbaycanın qələbə qazanmasını 30 ildən sonra həzm eləyə bilmədilər. Amma dediyimiz kimi səs çoxluğu ilə Avropa Şurası Parlament Assambleyasında Azərbaycan nümayəndə heyəti səs vermə hüququndan məhrum oldu və qalib Azərbaycanın atdığı addım da əslində Avropa Şurası Parlament Assambleyasına və bizim əleyhimizə çıxan ölkələrə bir sərt şillə idi ki, bizim Avropaya ümumiyyətlə, Avropa Şurası Parlament Assambleyasına ümumiyyətlə ehtiyacımız yoxdur. Yəni, biz sizə lazım deyiliksə, siz bizə dünəndən lazım deyilsiniz. Amma təbii ki, Almaniyanı, Fransanı və digər Serbiya və digər ölkələri çıxmaq şərti ilə Azərbaycana dəstək verən ölkələr də oldu. Bu sırada Ukrayna və Türkiyəni göstərmək olar. Ukraynanın Ali Radasının deputatı çıxışı zamanı nələr söylədi və Türkiyəli parlamentari çıxışı zamanı nələr söylədi, Azərbaycana necə dəstək oldu. Onu birlikdə izləyək. Onun ardından isə Avropa Şurası Parlament Assambleyasına əslində onların nə qədər kör olduqlarını göstərəcək faktlarımız olacaq. Yaxşı, heç nə baş vermir. Bunu qəbul etməliyik, başa düşməliyik. Hamınıza bir sualım var. Hazırda burada baş verənlərə görə harda sevinəcəklər? Moskvada. Heç şübhəsiz. Bəs Bakıda? İnanmıram. Strasburgda? Yox. Kiyevdə? Yox. In Strasbourg? No. In Kiev? No. So the only one player... Azad dünyada baş verən bu parçalanmaya görə təkcə bir oyuncu sevinəcək. Buradakı hər şeyi pozan ölkə. Eyni zamanda xatırlatmalıyam ki, uzun illər Rusiya Federasiyasının etdiklərinə burada göz yumulub. İndi isə onlar bundan istifadə edəcəklər. İnanın mənə, hamınıza qarşı, Azərbaycana qarşı, bizə qarşı, bütün hamımıza qarşı, dəyərlərimizə qarşı. Bunu unutmamalıyıq. Mən Azərbaycan xalqına da müraciət etmək istəyirəm. Siz azad dünyaya aidsiz. Biz sizi burada görmək istəyirik. Bu çox vacibdir. Biz azad dünyanın bir hissəsi olmaq istəyən bütün millətlər uğrunda mübarizə aparmalıyıq. Bu bizim üçün çox vacibdir. Xahiş edirəm, gəlin emosiyaları unudaq. Mən həm bizim assambleyanı, həm də Azərbaycanı bir-birinə yaxınlaşmaq üçün addımlar atmağa çağırıram. Düzgün qərarlar verməyə çağırıram. İrəli gedərək daha yaxşı dünya qurmağa çağırıram. Daha dinç dünya. Ümumi dəyərlərimiz əsasında. Yaşasın Azərbaycan, viv lühop, I believe that we... Mən inanıram ki, biz bunun öhdəsindən gələ biləcəyik və biz Azərbaycan nümayəndə heyətinin qayıtmasını istəyirik. Biz hamımız bu binada çıxış edərək Qarabağda daxil olmaqla Azərbaycanın beynəlxalq aləmdə tanınmış ərazi bütövlüyünü təsdiq etmişik. Soruşmaq istəyirəm, indi nə dəyişib? Azerbaijan is one of the indispensable members of Azerbaycan Avropa Şurası Parlament Assambleyasının əvəzolunmaz üzvlərindən biridir. Pluralist strukturu qorumaq baxımından Avropa Şurası Parlament Assambleyası Azərbaycanın yoxluğunda natamam olacaq. Mən bu gün Azərbaycan nümayəndə heyətinin sədri Səməd Seyidovun çıxışına diqqətlə qulaq astım. O ölkəsinə qarşı təşkilatlanmış böhtan kampaniyasından danışdı və siyasi korrupsiya, etnik və dini nifrətlə bağlı ittihamlar irəli sürdü. O, üz dövlətləri Azərbaycandakı seçki prosesinə müdaxilə etməkdə ittiham etdi. O, həmçinin ağır və dözülməz nəticələrdən danışdı. Bütün bu sözlər böyük təəssüf doğurur. Təbii ki, başa düşən ölkələr və həmin ölkələrin parlamentariləri Azərbaycan nümayəndə heyətinin Avropa Şurası Parlament Assambleyasını tərk etməsi və müvəqqəti olaraq əlaqələrin dayandırılması məsələsindən təəssüf hissi keçirməlidir. Yox, ermənidən çox erməni olanlar isə təbii ki, buna sevinəcəklər. Hansı ki, elə atdıqları addımlar da bəlkə buna hesablanmışdı. Yəni, Avropa Şurası Parlament Assambleyası eynən ermənilər kimi Azərbaycanın Qarabağı geri qaytarmasını, işğaldan azad etməsini həzm eləyə bilmədilər və Qarabağ işğalda olan illər ərzində, 30 il ərzində Avropa Şurası Parlament Assambleyası Azərbaycana
qarşı belə bir iddia səsləndirməmişdi və bu da onu deməyə əsas verir ki, bəli, onlar bizim qələbəmizi həzm eləyə bilmədilər və onlar da digər havadarlıq eləyən ölkələr kimi Ermənistana ümid eləyirdilər ki, Qarabağ həmişə yalandan Ermənistanın tərkib hissəsi olaraq qalacaq, qondarma bir Artsax-Sarsax Respublikası olaraq qalacaq. Yəni, bu xəyallarını da Azərbaycan əskəri, zabiti tamamilə məhv etdi və təbii ki, Müzəffər Ali Başkomandan məhv etdi. Və maraqlıdır ki, bu, Fransanın istəyi ilə, Almanyanın istəyi ilə səs verməyə çıxarılan məsələ idi və yüksək səs çoxluğu ilə də qəbul olundu. Burada əsas məsələ, yəni Avropa Şurası Parlament Assambleyasında Azərbaycanın səs vermə hüququndan məhrum olunması, söz haqqından məhrum olunması onunla əsaslandırıldı ki, Azərbaycan 2023-cü ildə, hansı ki, ötən ilin sentyabr ayında antiterror tədbirləri zamanı ondan sonra Qarabağda yaşayan erməniləri kütləvi şəkildə qovdu Qarabağdan, yəni bir etnik təmizləmə həyata keçirdi. Yəni, ola bilməz ki, Avropa Şurası Parlament Assambleyasında olan, o belə deyək də, Assambleyanın heyətləri, hansı ki, dünya dövlətlərindən olan parlamentarilərdə, ola bilməz ki, onların heç biri əslində prosesin necə baş verdiyini görməsin. Qardaş Türkiyədə görüb, Ukraynada görüb və digər ölkələrdə görüblər, hamısı görüblər. Sadəcə, amma bir daha, biz istəyirik ki, Avropa Şurası Parlament Assambleyasında sözün həqiqi mənasında erməni lobbisinin yalı ilə yallananlar görsünlər ki, Azərbaycanlılar 1-ci Qarabağ savaşında Qarabağı necə tərk etdilər, hansı şəkildə qovuldular, amma 2023-cü ildə Qarabağı tərk edən ermənilər necə getdilər? Azərbaycanlılar Qarabağı tərk edir. Xocalı Qaraqayadır. 26.02.1992-ci ilin kadrları. Bir tərəfində isə ermənilər Qarabağı tərk edir. Tarix isə 2023-cü ilin tarixidir. Yəni, belə bir faktları görməzdən gəlmək yenə də dediyimiz kimi, yəni ermənilərlə eyni mayalanmaq deməkdir və yaxud da ki, erməni qadının doğduğu uşaq olmalısan, yəni bunun arxasında başqa bir söz yoxdur. Bəli, ermənilərin uşaqları, azərbaycanlıların uşaqları hansı şəkildə tərk edildik, biz daha doğrusu qovulduq Qarabağdan? Hansı şəkildə ermənilər çıxırlar Qarabağdan? Öz istəkləri ilə əhval ruhiyyələri yüksək, bizim uşaqlar ağlaya-ağlaya, analarımız üz gözlərini cıra-cıra Qarabağı tərk etdilər. Çünki heç kəs illərlə qurduğu evindən təbii ki, vaz keçmək istəmirdi. İllərlə qurduğu evi tərk etmək istəmirdi. Yəni, öz ata-baba torpağından çıxmaq istəmirdi. Amma ermənilər hansı şəkildə getdilər? Gedənlərin də hamısı demək olar ki, deyirdi ki, bura bizim torpağımız deyil, bura Azərbaycanın torpağıdır, o reallıqları qəbul eləyirdilər. Bir erməni uşağının burnu qanadı mı 2023-cü ilin sentyabrın 20-sindən sonra ermənilər Qarabağı tərk eləyəndə? Bir uşağın burnu qanadı mı? Bir uşağın əli kəsildi mi? Bir uşağın ayağına güllə dəydi mi? Bir uşağın gözü çıxdı mı? Bir uşağın dərisi soyuldu mu? Bir uşaq qışın şaxtasında dondu mu? Yox, heç biri olmadı. Amma bizim uşaqlar hansı şəkildə idilər? Bizim analarımız hansı şəkildədir? Baxın, yaşlı bir qadındır. Bugün o ermənilərin dəyirmanına su tökən bəzi içimizdə olan düşmənlər var, onlara da elə eynən göstərmək istəyirəm. Avropa Şurası Parlament Assambleyasında səs hüququndan məhrum olmağımız bəzi dırnaqarası azərbaycanlıları, əslində damarında erməni qanı axanları da bir qədər sevindirmişdi. Amma bu faktları ilə onlara da göstərmək istəyirəm. Hansı şəkildə ayaq yalın baş açıq çıxmışdı Azərbaycan xanımı evindən, amma ermənilər yenə də, düzü təkrar olur bu ifadə, amma yenə də deyim, yəni uyuntazlarına qədər götürüb tərk eləmişdilər. Qarabağı. Yəni, belə olan halda sizcə məcburi şəkildə köçürülənlər, etnik təmizləməyə məruz qalanlar, yaşadığı yerdən qovulanlar biz oluruq, yoxsa ermənilər olur? Yəni, bütün dünya erməniyə dəstək verməkdə borcludurmu? Bunların gözündə ermənilərin hamısı kardaşyandımı? Bir, nə bilim, nəysə bir əxlaqsızlıq obyektidirmi və yaxud da ki, bilmirəm. Yəni, ermənilərdə özəl olan nə var ki, biz illərlə axtarmışıq, bunu tapa bilmirik və bugün Azərbaycana qarşı bu qədər qərəz var. Bizim analarımız, bacılarımız ayaq yalın başa çıx, ağlaya-ağlaya üz gözlərini cıra-cıra, bütün varlarını, yoxlarını qoymuşdular. Bircə üst geyimlərini, bəzisi heç onu da götürməmişlər. O şəkildə tərk etmişlər, çünki onlar da oradan qovulmuşdular.
Amma ermənilər də sıpa kimi otururlar, yeyirlər. Xüsusi yerlər də ayrıldı ki, birdən soyuq olar onların hansınınsa. Nə bilim, böyrəyi sözünə baxmaz, sidiyini saxlaya bilməz və yaxud da ki, bilmirəm, nə isə ola bilməz. Ya təzyiqi qalxar, ya nə bilim, hansısa birinə soyuq olar, öskürər, askırar, ayamandı, aidatdı. Nə gözəl yerlər də verdiyi oturdular, ələşdilər, yedilər, içdilər, sülhməramlılar da xüsusi yenə də onları bir mühafizə elədilər. Düzdür, Azərbaycan ordusuna yəni ermənilər mühafizə etməyə ehtiyac yox idi. Çünki biz o qədər gücsüz deyirik ki, qadına qıza əl qaldıraq, söhbət Azərbaycan oğlundan gedir. Amma yenə də, yəni bütün bu şəkillərdə, telefonlarda danışa-danışa, almasın yeyir, baxın, kənarda olan Azərbaycanlı uşaqlar 1-ci Qarabağ savaşında, o birisi isə erməninin yanağı qıpqırmızı almasına qədər yeyir, yeməyinə qədər, elə ki, restoranda oturublar və bu şəkildə rahat-rahat özləri çıxırlar, bizi isə qovurlar, çıxardılar və Avropa Şurası bütün bu faktları görməzdən gəlir. Təbii ki, həyatda pul şirin şey ola bilər. Amma pulla sən mənəviyyatı satırsansa, əqidəvi satırsansa, kimliyi satırsansa, şəxsiyyəti satırsansa, dövlətinin başını aşağı yerə soxursansa, o zaman, yəni, valla gedib qəbir qazıb, o qəbirə girmək daha yaxşıdır. Əgər insan bütün o duyğularını, hislərini, insan kimi insanlığını itirirsə, onun ardından bir heyvan yaşadı və yaxud da ki, hansısa bir insan cildində, insan simasında kimsə yaşadı. Hər hansısa bir Fransalı deputat yaşadı və ya Almanyalı deputat yaşadı, ya Ermənisi yaşadı, ya da ki, digər onlara dəstək olan ölkələrdə kimsə yaşadısa, bəli, onlar heyvan cildində olanlardır. Çünki bu qədər faktları görə bilməyən, ancaq şuursuz, dərrakəsiz və dediyimiz kimi, erməninin yalıyla yallanan olmalıdır. Yəni, bunun artıq başqa bir adı yoxdur. Və bir daha ümid edirik ki, bu görüntülər hər halda Avropa Şurası Parlament Assambleyasının da diqqətinə çatdırılacaq. Çünki bizim yəni YouTube kanalımızı dünyanın bir çox yerlərindən izləyirlər, həddindən artıq çox yerlərindən izləyirlər. Ümid edirik ki, yəni gedib hansısa bir ermənilər də yeri gəlmişkən izləyir. Bir xatırlatma olsun özlərinə də. Yəni, bizim qocalarımızın getməyi, onların qocalarının getməyi, bizim uşaqların başına açılan oyunlar, onların uşaqlarının necə yeyib, içib, halı, əhvalı yerində spa kimidir, köklüyündən gəzə də bilmir. Yəni, bütün bunların hər biri faktdır, bəli. Qovulan biz idi, qovulan azərbaycanlılar idi, amma unitazlarına qədər də qoltuqlarına vurub evlərində hər şeyi yığmağa macal tapan və rahat bir şəkildə özümüz tərk eləyirik. Ermənistan hakimiyyəti belə məsləhət görüb deyib də Qarabağı tərk eləyəndə qoyununa qədər özü ilə aparan isə ermənilər idi. Yenə deyirəm, yəni ümid eləyirik ki, bunları görəcəklər. O ki, qaldı. Bu məsələdə azərbaycanlıların da bir qədər qərəzli mövqeyinə, amma mən bunu bir dəfə də efirdə demişəm, bir dəfə də deyirəm, bəzən bəli, doğrudan da insan utanır elə azərbaycanlılara baxanda özünə də azərbaycanlı deməyə. Axı, biz hər zaman mərd xalq olmuşuq, qorxmaz xalq olmuşuq, yıxılanın əlindən tuta olmuşuq. Başa düşürəm, yəni o erməni diasporu, lobbisi, fransızları onu bunu yemlədiyi kimi sizi də yemləyənlər var, amma yenə də deyirəm, çalışın ki, bir qədər o əqidənizi, mənliyinizi itirməyin. Söhbət bizim hamımızın illərlə arzuladığı Qarabağın azadlığından gedir və bugün həm də söhbət ermənilərin öz xoşları ilə tərk etməsindən, amma buna qarşı Azərbaycana atılan qərəzli addımdan gedir ki, siz də elə onlardan bəziləriniz, yəni heç də kənarda qalmadınız. Amma bütün bu faktları təbii ki, biz göstərməliyik, deməliyik, 100 dəfə lazım olsa 100 dəfə göstərərik, 1000 dəfə lazım olsa 1000 dəfə göstərərik bütün hallarda. Və burada bizim tamaşaçılarımızın bəzisinin xoşuna gəlmir. Amma foto info az. Bəzi ifadələr var ki, ümumiyyətlə bizim səsləndirdiyimiz sözlərin hər biri, hələ ki mən etiket, yəni qaydalarına riayət edirəm, etikadan kənara çıxmamışam, əsla da çıxmaram. İstifadə etdiyimiz sözlərin hər biri bizim leksikonumuzda olan sözlərdir. Burada qeyri-adi bir ifadələr yoxdur və yəni səsləndirdiyim fikirlərin də həmişə arxasındayam. Bir, yəni azərbaycanlının səsini batırmaq, bütün Azərbaycanın səsini boğmaq mənasını verir. O baxımdan da kimliyindən asılı olmayaraq, madamdakı söhbət hələ də bizə düşmənçilik eləyən, ermənilərə dəstək verən
ölkələrdən gedirsə, bəli, bu faktları mən göstərirəm. İndi kim necə qəbul eləyərsə, təbii ki, yəni bu artıq onun öz işidir, amma bunların hər biri dediyim kimi, yəni faktlardır, biz faktları göstərməli, bəlkə doğrudan da gözü kör, qulağı kar olanlar var. Bəlkə doğrudan da, yəni informasiyanı normal qəbul etməyənlər var. Bir dəfə də göstərək, yəni bununla bizə heç nə olmayacaq. Qovulanlar kimdir, rahat gedənlər kimdir? Bir də bunun, yəni fərqli şəkildə göstəricisidir bu. Fransa Senatı deyir ki, Avropa Şurası Parlament Assambleyası ona olan inamın qalıqlarını da itirdi. Avropa Şurası Parlament Assambleyası bütün inamı itirdi. Bunu Senat Natali Gule bu strukturda formalaşmış dözülməz irqçilik, Azərbaycana fobiya və islamofobiya mühiti nəticəsində Azərbaycan nümayəndə heyətinin Aşbada qarşılıqlı fəaliyyətini və mövcudluğunu dayandırmaq qərarını şərh edərkən deyib, bugün Avropa çox acınacaqlı bir gündədir. Bu da 30 ildir Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğalı problemini həll edə bilməyən qərbin demokratiya adlanan əksər ölkələrinin balanslı siyasətinin nəticəsidir deyə Quliyev bildirib və qeyd edib ki, Azərbaycanı günahlandırmaq Ermənistanı günahlandırmaqdan daha asandır və bu ədalətsizlikdir. Qeyd edək ki, yanvar ayının 24-də Azərbaycan Respublikasının Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyəti qurumun iclasında onun səlahiyyətlərinə etiraz etmək təşəbbüsü ilə bağlı bəyanatla çıxış edib. Fransız mətbuatı yazır ki, Avropa Azərbaycandan daha çox asılıdır. BMT Təhlükəsizlik Şurasının 4 qat naməsində ifadə olunub ki, Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Fransa başda olmaqla Avropa ölkələri bu qətnamələrə səs veriblər. Bu fikirləri Parisdə yerləşən deməli, bir qəzetin baş redaktoru, məşhur fransız jurnalisti Jean-Michel Bourguignon Azərbaycan nümayəndə heyətinin Aşpanın etibadnaməsini ratifikasiya etməmək qərarı ilə bağlı hazırladığı məqalə də bildirib və müəllif hesab eləyir ki, Avropa Şurası Parlament Assambleyasının bəyannaməsi heç bir həqiqəti əks etdirmir. Onun fikrincə, Aşpanın belə bir addım atması təəccüblüdür. Xüsusən də bu addımı beynəlxalq hüquqa riayət etmək öhdəliyini bəyan eləyən bir qurum atıb, bundan başqa bəyannamədə erməni mətbuatını xatırladan dildə istifadə olunub və görünür Ermənistan lobbisi tərəfindən qərb siyasətçilərinin və mediasının maraqları üçün hazırlanıb. Azərbaycan Avropa Şurasına üzv olanda Ermənistanın Azərbaycana qarşı təcavüzünə heç bir tədbir görülmədi, sadəcə olaraq bir sıra hüquqi qüvvəsi olmayan bəyanatlar verildi. Onun sözlərinə görə humanitar nöqteyi nəzərdən qətnamədə istifadə olunan dil erməni lobbiləri tərəfindən dəfələrlə səsləndirilən bəyanatlara çox oxşardı. Qarabağ ermənilərinin dırnaq arası vətəni kimi xarakterizə etmək az qala gülüncdü Qarabağı və hətta Ermənistan parlamentinin sədri Alen Simonyan dolayısıyla etiraf etdi ki, ermənilərin Qarabağda 1000 illik mövcudluğu son 30 ildə uydurulmuş bir hekayə idi. Azərbaycan hazırda əhəmiyyətli iqtisadi artıma doğru gedir. Azərbaycan nümayiş etdirdi ki, Avropaya və ya başqa bir ölkəyə arxalanmadan sülh danışıqlarında iştirak eləyə bilər. Bu da Strasburg çıxışını bir qədər mənasız etdi. Bəli, yəni Strasburgun Avropa Şurası Parlament Assambleyası və digər dövlətlərin Azərbaycana qarşı bununla bağlı bir qərəzi var idi ki, necə olur Azərbaycan deyir ki, sülh müqaviləsi iki ölkə arasında bağlanan müqavilədir. Burada Azərbaycan və Ermənistan iştirakı kifayət eləyər. Çünki üçüncü ölkələr bu seçkilərə, daha doğrusu bu sülh müqaviləsinə öz burunlarını soxduqca müqavilə uzanır və hər kəs də öz maraqlarını güdür oradan. Ona görə də Azərbaycan prezidenti iki ölkə arasında olan sülh müqaviləsinə üçüncü ölkənin qatılmasını məqsədə uyğun bilmədi. Bu isə bu üçlüyə hazır olanları necə deyərlər? Qəlbinə dəydi. Buna görə də belə bir addım atdılar, amma yenə də Azərbaycan üçün heç nə dəyişmədi. Çünki Avropa Şurası Parlament Assambleyasından da başqa üst qurumlar var. Yəni Azərbaycan öz səsini digər qurumlarda çatdırmaq gücünə malikdir. D
Digər son dəqiqə xəbərlərdə diqqətinizə çatdırım. Tural Abbaslı seçkilərdə kimə səs verəcək? Bununla bağlı özü açıqlama verib. Fevralın 7-sində növbədən kənar prezident seçkiləri keçiriləcək. Seçkilərdə hazırki prezident İlham Əliyev və digər 6 namizəd iştirak eləyəcək. Bir sıra partiya sədirləri növbədən kənar prezident seçkilərində namizəd olmaq istəmədilər. Eləcə də AK Partiyanın sədri Tural Abbaslı da seçkilərdə iştirak etməyəcək. Bəs AK Partiyanın sədri kimi dəstəkləyəcək? Modernas bununla bağlı partiya başqanı ilə əlaqə saxlayıb. AK Partiyanın sədri Tural Abbaslı saytı açıqlamasında partiya olaraq heç kəsi rəsmən dəstəkləmədiklərini söyləyib. Partiya olaraq rəsmən heç bir namizədi dəstəkləmirik. Partiyanın qərarına əsasən hər bir üzv istədiyi namizədi dəstəkləməkdə sərbəstdir. Mənim namizədlər arasında dostlarım da var. Ona görə də şəxsən kimi dəstəkləyəcəyimlə bağlı mövqeyimi şişirtmək istəmirəm. Namizədlərin hamısı ilə şəxsi münasibətlərim var. Siyasi etiket baxımından bunu etik saymıram, lakin bununla bağlı bir dəfə fikrimi bildirmişəm. Hansı ki, Tural Abbaslı internet televiziyalarından birində qonaq olarkən namizəd olmayacağı təqdirdə İlham Əliyevi dəstəkləyəcəyini söyləmişdi. Görək hələ seçki gününə var, hətta mən bu mövqeyi səsləndirəndə hələ namizədlər tam təsdiq olmamışdı. Məlum məsələdir, indi mən bunu qeyd edəndə bəziləri yazacaq ki, AK Partiya filan kəsi seçdi, məsələ yanlış anlaşılacaq. Ona görə də bu barədə indi nəsə demək istəmirəm. Amma dediyimiz kimi, Tural Abbaslı YouTube kanallarının birində çıxış eləyən zaman qeyd eləmişdi ki, özü namizədliyini verməyəcəksə, Prezident İlham Əliyevi dəstəkləyəcək. Ümumiyyətlə, Qarabağ zəfərinə sevinən Azərbaycanın bu uğurunu möhtəşəm bir uğur adlandıran və Azərbaycanın bu zəfərini həmişə tariximizdə qalacaq, çox möhtəşəm bir zəfər adlandıran, bunu belə qəbul edən və Azərbaycan bayrağının Qarabağın hər bir güşəsində dalğalanmasına bir azərbaycanlı olaraq sevilənlərin hər biri, bu təkcə Azərbaycanda yaşayan azərbaycanlılar demək anlamına gəlmir. Eyni zamanda Güney Azərbaycanda yaşayanlar da, dünyanın bir çox ölkələrində yaşayan azərbaycanlılar da bu qələbiyə görə elə qalib komandan Prezident İlham Əliyevə səs verəcəklərini bildirirlər. Hansı ki, Prezidentə dəstək məqsədi ilə Gürcüstanda bir aksiya keçirilib. Hansı ki, Gürcüstanda yaşayan azərbaycanlılar, bizim soydaşlarımız Prezident seçkilərinə, yəni 13 gün vaxt qalıb, 13 gündən sonra bəli Azərbaycanda möhtəşəm bir hadisə, Prezident seçkiləri, həm də növbədən kənar Prezident seçkiləri baş tutacaq. Buna görə də dünyanın bir çox ölkələrində yaşayan azərbaycanlıların da diqqəti ölkəmizdədir və hər kəs qalib ölkənin qalib prezidentinə səs verəcək və bununla bağlı da Gürcüstanda yaşayan soydaşlarımız belə bir aksiya keçirdiblər və orada Azərbaycanın 44 günlük zəfərdə qazandığı, daha doğrusu 44 günlük müharibədə qazandığı zəfərdən sentyabr ayında baş tutan qısa müddətli, amma bütövlükdə Qarabağın azad olunmasına hesablanan antiterror tədbirlərindən danışıblar. Azərbaycan prezidentinin dünyayla bir olan nüfuzundan danışıblar. Ümumilikdə Azərbaycan prezidentinə öz dəstəklərini göstəriblər. Bunun ardından orada bir aksiyadan da hissələr versəydik, təşəkkür edirəm. Gördüyünüz kimi, yəni Azərbaycan bayrağı, Gürcüstan bayrağı, Azərbaycanın ümumilli lideri, eyni zamanda Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın fotoları, Azərbaycan prezidentinin işğaldan azad olunmuş bölgələrimizdə qaldırdığı bayraqlar bu plakatlarda öz təsvirini tapıb və ilk olaraq əklil qoyulub Heydər Əliyevin abidəsi önünə, hansı ki Gürcüstanda yerləşir və Gürcüstanda olan soydaşlarımız qalib ölkənin qalib prezidentinə səs verəcəklərini deyiblər. Hər zaman prezident İlham Əliyevi dəstəkləyəcək, Gürcüstanda yaşamağımıza baxmayaraq belə fikirlər səsləndiriblər. Bəli, yenə də bütöv Azərbaycan üçün çalışanlar və Azərbaycanın uğuruna sevinən hər bir vətəndaşımızın yanaşması budur. Dünyada yaşayan bütün azərbaycanlılardan dəstək gəlməkdədir. Gündəlik olaraq Azərbaycan prezidentinə məktublar gəlir və bu prezidentin səhifəsində də yayımlanır. Bu şəkildə bizdən uzaq olanlar, amma könülləri Azərbaycanda olanlar, ürəkləri Qarabağlı Azərbaycanla döyünənlər bu seçkilərdə dövlət başçısına öz dəstəklərini uzaqdan da olsa amma ifadə eləyə bilirlər.
Bilirəm, dəyərli izləyicilərimiz və Rusiyanın qəzaya uğrayan təyyarəsinin qara qutusu tapılıb və eyni zamanda bu təyyarə ilə bağlı Rusiyanın prezidentinin sözçüsü Dmitri Peskov danışıb. Qəzaya uğrayan hərbi təyyarənin qara qutusu tapıldı. Ötən gün Rusiyanın Belqorod vilayətində qəzaya uğrayan İl-76 hərbi nəqliyyat təyyarəsinin hər iki qara qutusu tapıldı. Bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyindən bildirilib. Qutular texniki baxımdan yaxşı vəziyyətdədir və Kremlin sözçüsü Dmitri Peskov qəza ilə bağlı beynəlxalq araşdırmanın başlanmasını tələb edir, hansı ki deyir ki, buna ehtiyac var və Peskov təyyarənin partlaması haqqında yeni açıqlama verib, Kiyevin 24 saat içində öz evinə çatmalı olan vətəndaşlarını öldürməsi dəhşətli bir hərəkətdir, deyir Dmitri Peskov və ötən gün Belqorodda İl-76 təyyarəsinin partlamasından danışarkən bunları qeyd edir. Kreml sözçüsü Kiyevi təyyarədə olan 65 Ukraynalı əsiri öldürməkdə ittiham edir. Başı verən iki ölkə arasında əsirlərin dəyişdirilməsi prosesinə necə təsir göstərəcəyi isə məlum deyil deyə Peskov qeyd edib. Davam edirik, Rusiyada neft zavodunda yanğın baş verib. Belə ki, Rusiyanın Tuapse şəhərində yerləşən Rosneft zavodunun ərazisində güclü yanğın baş verib. Gecə saatlarında neft bazasının ərazisində vakum qurğusu yanıb, yanğının sahəsi 200 kvadrat metr olub. Qeyri-rəsmi məlumata görə yanğın puanın zərbəsindən sonra başlayıb. Qeyd eləyək ki, şəhərdə hava hücumundan xəbərdarlıq siqnalı da verilib. Eyni zamanda Rusiyanın Krasnoyarsk diyarın aeroqayıq istehsal edən zavodda da dəhşətli yanğın baş verib, hansı ki hal-hazırda siz həmin yanğının görüntülərini izləyirsiniz. Yəni, Rusiyanın bir çox yerlərindən, bir çox şəhərlərindən belə yanğınlar çıxmaqdadır və yanğınların da pilotsuz uçuş aparatı səbəbindən törədildiyi bildirilir. Anlaşılan ki, Ukrayna həmin bu əraziləri hədəf alıb və buna görə də belə bir yanğınlar çıxır və belə bir yanğınlar törədilir. Və deməli, digər son dəqiqə xəbərlərlə davam edirik. Bu arada dəyərli izləyicilərimiz Ruben Vardanyanla bağlı qərar verilib, hansı ki Azərbaycanın həbs etdiyi və aylardır Bakıda olan separatçıların bir zamanlar dövlət naziri işləmiş Ruben Vardanyanla. Rusiyalı milyarder kimi tanınmış Rusiya Federasiyası vətəndaşlığından çıxıb, Ermənistan vətəndaşlığını qəbul edərək qondarma Dağlı Qarabağ Respublikasının dövlət naziri olmuş Ruben Vardanyan barəsində seçilmiş qəti imkan tədbirinin müddəti uzadılıb. Bu barədə Səbail rayon məhkəməsi dövlət təhlükəsizliyi xidmətində aparılan cinayət işi üzrə qərar qəbul edilib. Qərara əsasən Ruben Vardanyanın həbsdə saxlanılma müddəti 4 ayda uzadılıb. Dövlət təhlükəsizliyi xidmətinin istintaq təcridxanasında saxlanılan Ruben Vardanyana cinayət məcəlləsinin 214-1, 279.3, 318.1-ci maddələri ilə ittiham irəli sürülüb. Qeyd eləyək ki, BBC bu yaxınlarda Ruben Vardanyanı ifşa edən geniş araşdırma materialı ilə də çıxış etmişdi. Davam edirik, amma bu arada mən Azərbaycanın bir nömrəli bariatrik cərrahı, bir çox xəstələrə şəfa verən, bir çox insanlara arzuladığı görünüşü əldə etməsinə səbəb olan bariatrik cərrah Anar Namazov haqqında məlumat vermək istəyirəm. Dəyərli izləyicilərimiz, siz 14 yaşından yuxarı, əgər artıq çəkidən əziyyət çəkirsinizsə və heç bir şəkildə arıqlaya bilmirsinizsə, o zaman sizə, belə deyək də, tam təminatlı və sizin arıqlamanıza və sağlam şəkildə arıqlamanıza təminat veriləcək. Mədə kiçiltmə əməliyyatı icra edilə bilər, hansı ki bunu xaricdən də
çoxsaylı patientləri olan və Azərbaycanın ən peşəkar həkimlərindən biri Anar Nəmazov icra eləyəcək. Mədə-kiçiltmə əməliyyatı tam qansız, ağrısız həyata keçirilir və ilk gündən bu əməliyyatı keçirəndən sonra həmin əməliyyatı seçən insanlar qram-qram arıqladıqlarını və müəyyən müddətdən sonra isə tam istədikləri şəkilə gəlib düşdüklərini görürlər. Bu gördüyünüz insanların da hər biri yüksək şəkildən əziyyət çəkənlərdir və Anar Namazova müraciət ediblər. Sonradan isə nəticədən çox məmnun qalıblar. Siz də əgər piylərdən yaxa qurtara bilmirsinizsə, heç bir şəkildə arıqlaya bilmirsinizsə, o zaman mədə kiçiltmə əməliyyatına gedə bilərsiniz. Çalışın ki, peşəkar həkimə müraciət edin, çünki bu sizin səhhətiniz üçün və sizin ondan sonraki yaşamınız üçün çox vacib olan məqamlardan biridir. Ukrayna savaşında neçə Amerikalı əskər ölüb, inanılmaz rəqəm səsləndirilir. Bugünə qədər Ukraynada davam edən müharibədə təxminən 400 Amerikalının öldürüldüyü bizə məlumdur. Bunu Birləşmiş Ştatlar Müdafiə Nazirliyinin təqaüddə olan polkovniki Douglas McGregor deyib. Polkovnik Birləşmiş Ştatlar Senatının Cənubi Karolinadan olan senatoru Lindsey Grahamın Ukraynada Amerikalı əskərlərin ölmədiyinə dair açıqlamasını yalan adlandırıb. Bizdə olan məlum Məlumata görə artıq 400 əskərimiz müharibədə həlak olub. Hökumət bunu açıqlamayacaq, mətbuatda yayımlamayacaq. Ukrayna müharibəsi başa çatanda Volodimir Zelenski Kipirdə, İtaliyada ya da Floridada yerləşən malikanələrdən birində olacaq. Bütün yaranan vəziyyət sadəcə oyundur. Birləşmiş Ştatlar Ukrayna xalqını istismar eləyir deyə Birləşmiş Ştatların Müdafiə Nazirinin təqaüddə olan polkovniki Douglas McGregor qeyd edib. İran və Rusiya buranı tutmaq istəyir. Türkiyə ordusu nə eləyəcək? İran və Rusiya Birləşmiş Ştatların Suriyanın şimalından geri çəkilməsi istiqamətində hazırlıq görür. Bu barədə Türkiyədə yerləşən Rusiya Araşdırmaları İnstitutu məlumat yayıb. Suriyada M4 quru yolunun Rusiyanın İraqla sərhəddini isə İranın nəzarətinə keçməsinə çalışır. Bu iki ölkə Türkiyənin təhlükəsiz zona yaratmasını gecikdirmək və əraziyə öz qüvvələrini yerləşdirmək istəyirlər. Donald Trump'ın prezidentliyi zamanında Birləşmiş Ştatlar qüvvələri Minbiçdən geri çəkilərkən Rus qüvvələri sürətli hərəkət eləyərək Türkiyədən öncə bölgəyə yerləşmişdi. Həm İran, həm də Rusiya M4 quru yolunun Türkiyənin nəzarətinə keçməməsi üçün çalışırlar deyə məlumatda qeyd olunur. Digər son dəqiqə xəbərlərdə sizə təqdim edirəm. Bu arada bizi izləyən bütün tamaşaçılarımızdan xahiş edirəm yayımımızı bir dəfə bəyənin. Dünyanın nizamı dəyişir, kritik tarixə az qaldı Azərbaycanı nə gözləyir? Birləşmiş Ştatlar prezident seçkilərinə az qalıb, keçmiş prezident və Respublikaçılar Partiyasının namizədi Donald Trump'ın yenidən seçilmək şansı yüksək qiymətləndirilir. Trump qələbə qazanmasını təkcə Birləşmiş Ştatlar cəmiyyəti deyil, bir sıra dövlətlər də istəyir. Onun Rusiya prezidenti Vladimir Putinlə və Türkiyə prezidenti Rəcəb Tayyib Erdoğanla yaxşı münasibətlərinin olması sirr deyil. Bəzi ekspertlər iddia edirlər ki, Donald Trump'ın yenidən Birləşmiş Ştatlar prezidenti seçilməsi Azərbaycanın da maraqlarına uyğundur. Həmçinin Trump'ın yenidən seçiləcəyi təqdirdə Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi imzalana bilər. Maraqlıdır. Trump'ın Birləşmiş Ştatlar prezidenti seçilməsi sülh prosesini sürətlə bilər və mövzu ilə bağlı Global Info Az'a danışan siyasi şərhçi Əli Zülfüqarov deyib ki, bu il Amerika Birləşmiş Ştatlarında baş tutacaq prezident seçkiləri bütün dünyanın diqqət mərkəzindədir. Çünki nəticə həm də yeni dünya düzəninin formalaşmasında ciddi rol oynayır. Tarixdə bir neçə prezident olub ki, Amerikanın mərkəzi banka hesab etdiyimiz əslində müstəqil quruluş olan və dünyanın maliyyə sisteminə yön verən FED-ə qarşı çıxıb buna Kennedy və Trump'ı misal göstərə bilərik. Kennedy öldürüldü, Trump isə devrildi. Hazır ki, prezident Biden FED-in kuklasıdır və əmrlərini icra eləyir. Trump'ın arxasında isə hərbi sənaye kompleksi və seçkidə mühüm potensiala malik olan dini cərəyanlar, lobby təşkilatları var. Ekspert deyir ki, bugün Birləşmiş Ştatların daxilində və dünyanın hər yerində baş verən qanlı olaylar, toqquşmalar, xaos, FED mərkəzi
dollar imperiyasının, yəni soyğunçu faiz sisteminin çöküş mərhələsinə qədəm qoymasının nəticəsidir. Trump prezident seçiləcəyi təqdirdə Ukrayna müharibəsi dayandırılacaq. Makronun hakimiyyətindən getməsi üçün, hakimiyyətdən getməsi üçün hər şey ediləcək. Eyni zamanda Avropa İttifaqının dağılma prosesi sürətlənəcək. Biden, Macron, Zelenski, Mitsotakis kimi kukla funksiyasını daşıyan Paşinyan üçün də problem yaranacaq. Yəni, Trump'ın hakimiyyətə gəlməsi təkcə Azərbaycan, yaxud Türkiyə və Rusiya üçün deyil, bütün dünya üçün xüsusi əhəmiyyət daşıyacaq deyə qeyd eləyib. Belə bir fikirləri səsləndirib Azərbaycanlı politolog Əli Zülfüqarov. Yəni, Trump hakimiyyətə gələrsə Azərbaycan üçün müəyyən problemlər yaşanmayacaq. Əksinə, yəni Azərbaycanla bağlı daha yaxşı nələrsə ola bilər. Hər halda, yəni politoloqun fikri bundan ibarətdir. Və davam edirəm digər son dəqiqə xəbərlərlə. Azərbaycan ordusu Mehriyə mi girəcək? Fransız ekspertin belə bir versiyası var. Bu versiya nədən ibarətdir? Ordumuz doğrudan da Mehriyə girəcək mi, yoxsa yox? Bununla bağlı xəbəri diqqətinizə çatdırım. Görək xəbərdə, yəni əsas nəyin əsasında daha doğrusu bildirilir ki, Azərbaycan ordusu Mehriyə girə bilər. Azərbaycan ordusunun Zəngəzur dəhlizini açmaq üçün Mehriyə hücum edəcəyini düşünmürəm. Bunu fransız professor, yaxın şərq üzrə ekspert Frederic Ensel deyib, o ermənilərin əsas səhvlərindən birinin müharibədən əvvəl Azərbaycana ciddi yanaşmamaq olduğunu bildirib. Mehri məsələsində təmkinliyəm və pozitiv düşünürəm. Hesab edirəm ki, Azərbaycan hücum keçməyəcək, lakin bugün Ermənistan Birləşmiş Millətlər Təşkilatında kağız üzərində ən zəif ölkələrdən biridir. İravanın əsas üstünlüyü diasporudur, amma bu da Qarabağın itirilməsinə mane ola bilmədi. Zəngəzur dəhlizinin açılması üçün isə Azərbaycan ordusunun Mehriyə girəcəyini düşünmürəm deyə Fransızdan belə bir açıqlama gəlib, fransız ekspertin versiyası məhz bundan ibarətdir. İravanın amma yeni planı var. Qoşunların geri çəkilməsi üçün nələr tələb olunur? Analitikdən bədbin bir proqnoz gəlib. Mirzəyanın açıqlamaları rəsmi İravanın artıq bəlli olan mövqeyinin yenidən gündəmə gətirilməsidir və bu yanaşma Azərbaycan-Ermənistan sülh sazişinin imzalanmasını, regional əməkdaşlığın qurulmasını çətinləşdirir. Bu sözləri siyasi şərhçi Asif Nərmalı Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzəyanın mətbuat konfransı da söylədiklərini şərh edərkən deyib, onun sözlərinə görə İravan sərhədin delimitasiyasının da sülh sazişinə daxil edilməsinə çalışır. Halbuki, məsələnin bu cür qoyuluşu müqavilənin imzalanmasını uzada bilər. Çünki delimitasiya uzun müddətli prosesdir. Ermənistanın mövqeyi belədir ki, sülh sənədində delimitasiyanın hansı prinsiplər, hansı xərtələr əsasında aparılması əksini tapsın. Bu da gələcəkdə sərhədlərlə bağlı planların legitimləşdirilməsi gedişidir. Ermənistan 1970-ci il xəritələrini irəli sürməklə delimitasiyanı öz xeyrinə həll etmək istəyir. O cümlədən güzgü prinsipindən çıxış eləyərək qoşunların geri çəkilməsinə nail olmağa çalışır. Delimitasiyanın sülh sazişindən sonra yasaqlanılması İravanın gələcəkdə bu istəklərinin reallaşmasını daha da çətinləşdirəcək. Yəni, qoşunlar ən azı dayandıqları mövqeydən geri çəkilməyəcək. Buna görə də məsələni sülh sənədinə daxil etməklə zəmanət əldə etmək istəyir Ermənistan. İravanın kommunikasiyasının açılması, xüsusilə Zəngəzur dəhlizi ilə bağlı yanaşması sülh prosesini tormuzluyur. Bu məsələ 10 noyabr razılaşmasına əsasən həll edilməli idi. Ermənistan qəbul etmədi və Zəngəzur dəhlizi regionda geosiyasi mübarizənin predmetinə çevrildi. Bu halda rəsmi Bakı Azərbaycandan Azərbaycana prinsipi irəli sürdü, yəni Naxçıvana maniyyəsiz gediş
gəliş. Ermənistan bunu qəbul etmir. Bu da sazişin imzalanmasını mümkünsüz eləyir. Çünki İrəvan heç nə vermədən qazanmaq istəyir. Halbuki sülhün əldə edilməsi, kommunikasiyaların açılması ən çox Ermənistan üçün vacibdir. Mövcud vəziyyət davam edərsə, Azərbaycan heç nə itirmir. Hazırki vəziyyətdə tərəflər arasında ziddiyyətlərin dərin olduğunu deyə bilərik. Mirziyanın açıqlamaları göstərdi ki, Ermənistan prosesi torumuzlayan mövqeyindən geri çəkilmək niyyətində deyil. Bunun fonunda İrəvanın deməli, Ankara ilə münasibətlər qurmaq, sərhədləri açmaq istəyi baş tutmayacaq. Türkiyənin mövqeyi bəllidir. Ermənistan-Azərbaycan gündəliyinə uyğun saziş imzalamadığı müddətdə dalan ölkə olmaqdan Ermənistan çıxa bilməyəcək. Digər son dəqiqə xəbərlər də sizin diqqətinizə çatdırıram, dəyərli izləyicilərimiz və Azərbaycan daha iki təşkilatdan çıxır. Belə bir sensasiyon iddia var. Avropa Şurası Parlament Asambleyasından sonra Azərbaycan daha iki təşkilatdan çıxır. Avropa Şurası Parlament Asambleyasının Azərbaycan nümayəndə heyətinin etimadnaməsi təsdiqləməmək barədə qərarına rəsmi Bakı adekvat cavab vermək niyyətindədir. Aşpanın sözü gedən qərarın qəbul olunduğu dünənki iclasında Azərbaycan nümayəndə heyətinin səlahiyyətlərinin məhdudlaşdırılmasının Azərbaycanın Avropa Şurasının digər strukturlarında iştirakının dayandırılması anlamına gəlmədiyi qeyd olunsa da, Bakının mövqeyi fərqlidir məlumata görə. Azərbaycan özünə qarşı bu haqsız və qərəzli münasibətlə barışmaq fikrində deyil və hazırda yalnız aşpa yox, ümumilikdə Avropa Şurasından çıxma proseduru da rəsmi Bakı tərəfindən araşdırılır. Eyni zamanda Azərbaycan Avropa İnsan Haqları Məhkəməsinin yurisdiksiyasını tanımaqdan imtina eləyə bilər. Yəni, Avropa Şurası Parlament Asambleyasındakı varlığımızı müəyyən müddətə dayandırmağımız bununla yekunlaşmayacaq və biz Avropa Şurasına aid olan digər təşkilatları da tərk eləyə bilərik, hansı ki bununla bağlı araşdırmanın getdiyi bildirilir. Daha nələr baş verir dünyada, eyni zamanda Azərbaycanda? Trampdan sensasiyon açıqlama gəlib 11 sentyabr hücumunu Birləşmiş Ştatların özü təşkil etmişdi, deyir Birləşmiş Ştatların keçmiş prezidenti Donald Trump. 11 sentyabr hücumu Birləşmiş Ştatların öz işidir. Birləşmiş Ştatların sabiq prezidenti, iş adamı Donald Trump seçicilərlə görüşü zamanı bu fikri deyib. 4 il ağzımı bağladılar. Hər zaman deyirəm ki, Dünya Ticarət Mərkəzinin güllələrinə hücum olmayıb, daha doğrusu bizə göstərdikləri kimi hücum olmayıb. Bu işdə başqa dövlətlərin əli var. Amma sonda yaxın şərqdə müharibəyə sürüklədilər. 9 trilyon dollar xərclədik, milyonlarla insanı öldürdük və nəyə nail olduq, heç nəyə qazandığımız ancaq ölüm və qan oldu deyə o sensasiyon açıqlama verib. Xatırladaq ki, Əl-Qaida terror təşkilatı tərəfindən 2001-ci il sentyabr ayının 11-də Birləşmiş Ştatların New York və Vaşinqton şəhərlərindəki hədəflərə qarşı silsilə terror aktları həyata keçirildi. Nəticədə 3000-ə yaxın sadə vətəndaş öldü, 6000-dən çox insan isə yaralandı. Həmin güllələrin də təbii ki, vurulması, yəni o dönəmlər ən çox müzakirə olunan məsələlərdən biri idi və sentyabr ayının 11-də Birləşmiş Ştatlar bəli, belə bir dəhşətli hal yaşadı. Amma Trumpın dediyinə görə o danışmaq istəyib sadəcə ağzını bağlayıblar, amma qüllələrin vurulması Birləşmiş Ştatların elə öz işi idi. Ağ Ev xəbərdarlıq eləyir, əgər İran gərginliyi azaltmaq istəyirsə, nələr etməlidir? Əgər İran regionda gərginliyi azaltmaq istəyirsə, öz proksi qruplarına dəstəyi dayandırmalıdır. Bunu Ağ Evin Milli Təhlükəsizlik Şurasının strateji kommunikasiyaları üzrə koordinatoru John Kirby İranın Xarici İşlər Nazirinin bəyanatlarına cavab olaraq bildirib. Əgər İran hökuməti gərginliyin artmasından narahatdırsa, onların edə biləcəyi ən yaxşı şey Həmas və Hizbullaha, o cümlədən İraq və Suriyada dəstəklədikləri
milis qruplarına dəstək verməməkdir. Biz daha geniş müharibə görmək istəmirik, heç kimlə müharibə və ya münaqişə axtarmırıq deyə vurğulayıb. Qeyd eləyək ki, ötən gün İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan ABC News telekanalına müsahibəsində bölgədəki müharibənin genişlənmə riskinin kəskin artdığını bildirir. Birləşmiş Ştatların koordinatoru John Kirby isə deyir ki, İran əgər regionda gərginliyi azaltmaq istəyirsə, o zaman proksi qüvvələrə dəstəyini dayandırmalıdır. Amma görünən mənzərə ondan ibarətdir ki, İran heç bu barədə düşünmür. Ukraynaya 1 dollar da verməyəcəyik. Birləşmiş Ştatlar Konqresindən sərt bəyanat səslənib. Ukrayna artıq Birləşmiş Ştatlardan pul almayacaq. Çünki Birləşmiş Ştatlar Prezidenti Joe Biden administrasiyası ölkənin daxili problemlərini həll eləyə bilmir. Bunu Birləşmiş Ştatlar Konqresinin Nümayəndələr Palatasının üzvü Chip Roy deyib. Joe Biden administrasiyası qaçqın axınının qarşısını almaq və Birləşmiş Ştatlar sərhədlərini qorumaq üçün hər şeyi etməyənə qədər daha doğrusu Kiyevə 1 dollar da verilməyəcək deyə kongresmen bildirib. Roy əlavə edib ki, sərhəd təhlükəsizliyi məsələsi Birləşmiş Ştatlar üçün prioritet olmalıdır və yalnız bundan sonra beynəlxalq məsələlərə diqqət yetirilməlidir. Onun fikrincə, bir çox amerikalı Ukraynaya dəstəkdən hiddətlənir və yardımın məqsədini başa düşmür. Connecticut ştatını təmsil eləyən senator Chris Murphy isə bir müddət əvvəl bildirmişdi ki, Birləşmiş Ştatlar Konqresinə əlavə maliyyənin o cümlədən Ukraynaya yardımın təsdiqlənməsi üçün daha çox vaxt lazım olacaq. Xatırladaq ki, ötən il dekabrın 27-sində Pentagon Ukrayna üçün 250 milyon dollarlıq yeni təhlükəsizlik yardım paketi elan eləyib. Bu paketə yer-hava raket sistemləri, artilleriya mərmələri və daha çox hava hücumundan müdafiə komponentləri üçün əlavə sursatlar daxildir. Pentagonun Ukraynaya hərbi yardım göstərmək üçün hələ də 4 milyard dollar vəsaiti var, lakin Birləşmiş Ştatlar ordusunun ehtiyatlarını artırmaq üçün heç bir vəsait yoxdur. Digər xəbərlərlə davam eləyirik. Qaz limiti ləğv olunacaqmı? Azərqaz sədrindən bununla bağlı açıqlama var. Azərbaycanda əhali qrupu üzrə abonentlər üçün tətbiq olunan qaz istifadəsi limitinin ləğvi məsələsi gündəmdə deyil. Bunu Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev havaların kəskin soyması ilə əlaqədar sosial şəbəkələrdəki canlı yayımı zamanı deyib. Bu məsələ gündəmdə deyil və ona baxılmır deyə Ruslan Əliyev vurğulayıb. Xatırladaq ki, 2021-ci il oktyabrın 16-sında Tarif Şurasının iclasında təbii qaz üzrə topdan satış və pərakəndə satış qiymətlərinin tarif tənzimlənməsinə dair qərar qəbul edilib. Qərara əsasən əhalinin illik istehlakının 1200 kubmetrədək olan hissəsi üçün tariflər 10 qəpikdən 12 qəpiyə artırılıb, əhali üçün 1200-2500 kubmetrədək və 2500 kubmetrdən çox olan hissəsi üçün isə tariflər müvafiq olaraq 20 və 25 qəpik olmaqla dəyişməyib və əvvəlki həddə saxlanılıb. Qeyri əhali kateqoriyasından sənaye və kənd təsərrüfatı üzrə qazın tarifləri 20 qəpikdən 22 qəpiyə qaldırılıb və qaz limiti ləğv olunsun. Rayonlarda yaşayanlar bununla bağlı çox tez-tez müraciət edirlər və onlar xüsusən də qış aylarında hava soyuq olanda evlərini isitməkdən, yemək bişirməkdən, ümumiyyətlə, yəni məişətdə qaz istifadə etməkdən çox böyük əziyyət çəkirlər. Çünki limiti aşandan sonra bilirsiniz ki, artıq fərqli tariflə hesablanır. Amma bununla bağlı çox təəssüf ki, yəni sevindirici xəbər verə bilməyəcəyik. Çünki Azərqazdan deyirlər ki, bu məsələ gündəmdə deyil və qaz limiti də ləğv olunmayacaq. Necə deyərlər? Biz özümüz, yəni az-az işlətməli, yəni başqa variantı yoxdur, xüsusən də bu rayonda yaşayan insanlara aiddir. Neyniyək ki, yəni bugün gündəmdə qaz limitinin ləğvi məsələsi hələ ki yoxdur.
Rusiya Ukrayna ilə əsir mübadiləsini davam etdirəcək. Rusiya hərbi əsirlərinin Ukraynadan qaytarılması istiqamətində işləri davam etdirəcək. Rusiya Dövlət Dumasının Müdafiə Komitəsinin rəhbəri Andrey Kartapulov deyib. Bunu onun sözlərinə görə Ukrayna tərəfi İL-76 təyyarəsini raketlə vurmasına baxmayaraq Kiyevlə əsir mübadiləsi davam eləyəcək. Hər halda Rusiyanın mövqeyi bundan ibarətdir. Rusiyanın rəsmi açıqlamaları da bu kontekstdədir ki, bu təyyarəni vuran Ukrayna oldu, amma biz Ukraynanın 63 hərbi əsrini qaytarmaq üçün aparırdıq və əvəzində də Rus hərbi əsrlər qaytarılacaqdı. Ukrayna isə deyir ki, biz hərbi əsr mübadiləsi ilə bağlı Rusiya ilə heç nə danışmamışıq. Necə ola bilər ki, onlar yəni hərbi əsrləri qaytarmağa gətirirlər. Bizim araşdırmamıza görə və bildiyimizə görə S-300 raketlərini daşıyırdı bu İL-76 hərbi yük təyyarəsi və biz də ona görə bu təyyarəni hədəf seçdik. Amma dediyimiz kimi, yəni təyyarənin qalıqları var, parçalanmış hissələr hər tərəfə yayılıb, amma hələ ki insan cəsədləri, çünki orada 74 nəfərdən gedir söhbət, hələ ki heç bir insan cəsədi, yəni yayımlanmadı ki, doğrudan da o təyyarə əsirləri aparırdı, amma əsirlərin adını, soyadını, hansı ki Ukrayna əsirlərindən gedir söhbət, adını, soyadını ötən gün Rusiya tərəfi, tam da elə dedim, heç bir meyit göstərilmirdi, elə tam da bir qədər öncə meyit göstərildi orada. Yəni, bütün hallarda bu yəni, təyyarəni idarə eləyən də ola bilər, yəni, bütün hallarda, yəni ekipaj üzvündən də ola bilər, amma ötən gün Rusiya, həmin o 64 hərbi əsrin adını və soyadını açıqladı və bununla bağlı faktları yayımladı. Qara qutuda tapılıb, indi hər halda təyyarə vuruldumu, qəzaya uğradımı, yəni içərisində doğrudan da hərbi əsr olubmu, olmayıb. İndi böyük ehtimal ki, Rusiya bunun araşdırmasını düzgün aparmayacaq, yəni özünə sərf eləyən şəkildə aparılacaq. Amma hər halda, yəni gözləyirik görək nəticə itibarilə 74 nəfərin öldüyü bir dəhşətli partlayışdan gedir söhbət, hansı açıqlama veriləcək və hansı əsaslar göstəriləcək Rusiya tərəfindən. Davam edirik digər xəbərlərlə. Bu arada bizi izləyən bütün tamaşaçılarımızdan xahiş edirəm. Yayımızı bir dəfə bəyənin, bizə dəstək olun. Əgər kanalımıza abunə olmamışsınızsa, abunə olmağı da unutmayın, dəyərli izləyicilərimiz. Və davam edirəm. Dövlətin milyonlarını mənimsəyən sabiq başçı azadlığa mı buraxılır və bu şəbəkə Alim Paşanı himayə edir başlıqlı bir xəbər var. Şəmkirin keçmiş icra başçısı Alim Paşa Məmmədov 2021-ci ilin aprel ayından həbsdədir. O, Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən keçirilən əməliyyat zamanı saxlanılıb. Alim Paşa Məmmədovun dövlətə vurduğu zərərin 730 min manatını ödədiyinə dair rəsmi məlumat yayılıb. Son günlər yayılan məlumatlardan belə qənaətə gəlmək olarmı ki, keçmiş başçı tezliklə azadlığa buraxılacaq, çünki 730 min manatı artıq dövlətə ödənilib. Bu arada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin keçmiş aparat rəhbəri Əjdər Cəbiyevlə bağlı da analoji proses gedir. Belə ki, onun dövlətə vurduğu 500 min manat dəyərində məbləğ məhkəmə istintaqı dönəmində ödənilib. Onun da azadlığa çıxacağı ilə bağlı mediada müzakirələr gedir. Mövzunu şərh eləyən Ovqat.com saytının baş redaktoru Heydər Oğuz deyir ki, sabiq icra başçısı Alim Paşa Məmmədovun dövlətə sadəcə 730 min manat kreditini ödəməklə məsuliyyətdən yaxa qurtarması mümkün deyil. Alim Paşa Məmmədovun 2021-ci ildə Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən həbs olunarkən 10 milyonlarla manatlıq dövlət əmlakını mənimsəməkdə ittiham olunduğunu da bildirib. Dövlət Təhlükəsizliyi Xidməti materiallarına görə onun sadəcə Çınarlı Bələdiyyəsinin 3 milyonluq əmlakını 40 manata özəlləşdirərək oğlunun adına keçirdiyi bəllidir. Bənzər üsullarla Şəmkirin digər varidatını da mənimsəyən Alim Paşanın ümumilikdə dövlətə nə qədər ziyan vurduğu bilinmir. Böyük ehtimalla bu vəsait bir neçə 10 milyondur. Üstəlik istintaq materiallarına inansaq, Alim Paşa Məmmədov bu mənimsəmə faktını inkarda etməyib, məhkəmədə hər şeyi boynuna alıb yadınızdasa törətdiyi
işlədiyi cinayətin xüsusi ağırlığını nəzərə alan dövlət ittihamçısı Alim Paşaya 13 il iş verilməsini məhkəmədən tələb etmişdi. Təbii ki, bu qədər böyük yeyintiləri sadəcə 730 min manatlıq simvolik ödəmə ilə yumaq mümkün deyil. Alim Paşa Məmmədovun bu qədər böyük vəsaitləri tək başına yemədiyi də yəni istisna edilmir. Alim Paşa Məmmədov hansısa bir şəbəkə ilə işləyə bilər və şəbəkə sabiq icra başçısını indi də himayə etsin ola bilər ki, çünki bu qədər vəsaiti Alim Paşa Məmmədov təkiyə bilməz deyə bildirilir. Amma yenə də hər nə qədər sabiq icra başçısının 730 minlik borcunu qaytarılması ilə bağlı xəbər olsa da, amma bu, təbii ki, milyonlara hesablanan yeyinti fonunda o qədər də böyük məbləğ deyil və bundan sonra da onun azadlığa çıxacağı, yəni həbsdən buraxılacağı məsələsi də o qədər, belə deyək də, yəni inandırıcı deyil. Hər halda, məsələn, hansısa bir icra başçısıdır, hansısa bir nazirdir və yaxud nazir mavinidir, idarə rəhbəridir. Yəni, heç bir fərqi olmur da, dövlət qurumunda işləyənlərdən hər kimsə dövlətə küllü miqdarda ziyan vurursa, dövlət büdcəsindən küllü miqdarda vəsait mənimsəyirsə, kiminsə adına, bilmirəm, yalandan o pul kartları açdırırsa, o kartları da öz hesabına, yəni gəlirləri cibinə qoyursa. Çünki dırnaq arasında, maşallah, bu Dövlət Təhlükəsizlik Xidməti tərəfindən keçirilən əməliyyatlarla saxlanılan icra başçılarının seyflərini açanda üst-üstə o ödəniş kartlarını mı görmədik, nə bilim, dollarlar mı görmədik, Azərbaycanın milli manaslarını mı görmədik? Yəni, hətta görmədiklərimizi belə orada gördük. Yəni, o baxımdan da bu qədər ziyan verən biri, dövlət büdcəsini mənimsəyən biri, bunlar bütün hallarda həm də dövlətə xəyanət edən şəxslərdir. Bugün bir şəxs milyonlarla vəsaiti mənimsəyirsə, o dövlətə xəyanət edir. Ona görə də bu şəxslərin hansısa bir şəkildə azadlığa buraxılması. Sabah başqa icra başçısı da deyəcək ki, mən də yeyim, müəyyən bir məbləğə ödəyəcəm, ondan sonra da azadlığa buraxılacam. Hər halda məsələlərə belə yanaşmaq mümkün deyil. Çünki bu vətən hamımızındır. Biri burnundan, ağzından tökülənə qədər yiyəcək, biri də necə deyərlər, sabah görəsən çörək almağa pulum olacaqmı, fikirləşməməlidir. Ona görə də bu Azərbaycanın o qədər sərvətləri var ki, o qədər, yəni, bizim Azərbaycanın iqlimi, zəngin iqlimə malikdir. Hər cür meyvə də yetişir Azərbaycanda, nə bilim, əkin sahələri də. Yəni, fərqi yoxdur. Amma bu icra başçıları sanki işlədikləri rayonu mühasirəyə alırlar, bir monopoliyadır. Məsələn, kartofu Gədəbəydə tutaq ki, indi bununla bağlı heç bir faktım yoxdur, məsələn deyirəm, kartofu Gədəbəydə ancaq İcra başçısı əkdirə bilər, monopoli, kartof monopoliyasına bu baxır. Məsələn, Göyçayda nar bağlarına ancaq Göyçayın icra başçısı baxa bilər və yaxud da ki, Qubada nə bilim nəyəsə alma bağları ancaq icra başçısının olmalıdır. Niyə ancaq icra başçıları yeməlidir ki? Elə hər şey sizin, onsuz da gedəndə, yəni özünüzdə heç kim heç nə aparmır, yəni siz də heç nə aparmayacaqsınız. O baxımdan da, yəni, bu məsələdə yeyəndə elə yeyin ki, yanınızda, ətrafınızda olanlara da, indi qohumlarınızı nəzərdə tuturam, təbii ki, ümumiyyətlə Azərbaycanın o sadə xalqı nəzərdə tuturam, onlara da, yəni, nə isə çatmış olsun. Bu baxımdan da ümid eləyirik ki, dövlət büdcəsini talayanlar bizə, dolayısıyla hər birimizə qənim kəsilənlər layiqli cəzalarını alacaqlar. Yanvarın 20-sində Əfqanistanda qəzaya uğrayan Hindistana məxsus Falcon 10 təyyarəsindən 1,2 milyon dolların oğurlandığı məlum olub. Tam da bundan öncə də elə dövlət büdcəsində olan oğurluqla bağlı danışırdım. İndi də təyyarədən 1,2 milyon dolların oğurlandığı deyilir. Bununla bağlı qəzetlərdən biri məlumat yayıb, təyyarədəki Rusiyalı iş adamı və həyat yoldaşının ölümü ilə nəticələnən qəzanın baş verdiyi Bədəxşan vilayətinin qubernatoru məsələ ilə bağlı araşdırma aparıldığını bildirir. Xatırladaq ki, qəza zamanı təyyarədə ikisi sərnişin, dördü ekipaj üzvü olmaqla 6 nəfər yer alıb, ölənlərin tanınmış iş adamı Anatoli Yevskun həyat yoldaşı olduğu da açıqlanıb və beləcə həmin bu prosesdə kimsə də daha cəld hərəkət edib 1,2 milyon dolları oğurlayıb. Hər halda qəzaya uğrayan təyyarə ola bilsin, elə qəzaya uğrayıb ki, bu artıq yəni partlamayıb,
dəmirləri ora bura, yəni hissələrə ayrılıb atılmayıb ola bilər ki, yəni hər halda yanğın baş versəydi təyyarənin partlaması nəticəsində o zaman yəni dollarlarda oradan bilmirəm tapıb çıxartmaq mümkün idi mi? Nəticə etibarilə yəni kağızdı o baxımdan da yəni onun yanma ehtimalı daha çox idi, amma ola bilsin ki, burada artıq başqa cür baş verib bu hadisə. Hər necə olmasından aslı olmayaraq, insanların bir çoxu bu həyatda fürsətçildir. Kiminsə bədbəxtliyindən özünə xoşbəxtlik tapanlar da var, kiminsə acılığından özünə toxluq tapanlar da var, kiminsə evsizliyindən özünə daha çox ev qazananlar da var. Yəni, belə insanlar var bu həyatda. Baxır, kim necə bacarır, kim necə yaşayır. Belə dəyərli izləyicilərimiz bu saata mənim sizə çatdıracağım xəbərlər bundan ibarət edib. Təşəkkür edirəm hər birinizə bizi izlədiyiniz üçün, fikirlərini yazdığınız üçün. Sonda bir daha diqqətinizə çatdırım ki, pillənmədən əziyyət çəkirsinizsə, artıq bununla bağlı digər xəstəliklərinizdə baş qaldırma ərəfəsindədirsə, o zaman heç də zaman itirməyin, çox düşünməyin. Çünki hər ötən gün sizin piyinizin üzərinə pi gətirir ki, nəinki ondan nəyisə aparır. Ona görə də mədə kiçiltmə əməliyyatına gedin Azərbaycanın bir nömrəli bariatrik cərrahı Anar Namazova müraciət eləyin ki, sağlam şəkildə arıqlayasınız və sizə verilən ömrü, yəni Allahın yazdığı ömrü sağlam və sevdiyiniz, özünüzü xoşbəxt hiss etdiyiniz tərzdə yaşayasınız. Görüşmək ümidi ilə söyləyirəm, Allah əmanət olun. Salamlar, hal-hazırda mədəni mobilizasiya edirik. Mədəni kişidirsən, axan olursan, yəni az-az yiyirsən, həmişə yiyirsən. 2018-ci ildə əməliyyat etmişik, 115 kilo ilə. Bəli, bəli. 140 kilogram çəki ilə necə hiss edirsiniz özünüzdə? Yaxşı. Günün sonuna çatdıq, bugün 3 əməliyyat etdik. Dünən əməliyyat elədik 98 kilo ilə. Bugün artıq özünü yaxşı hiss edir. 2 əməliyyatı bir xəstədə verəcək, öz kisəsində də daş var. Siz soruşursunuz ki, bəzi əməliyyatlar etmək olar mı? Qarın boşluğunda. Весила 108 килограмм, я думаю, что я где-то спущусь до 65, до 60 килограмм, но ожидаю, но все вот это происходящее произошло в мои ожидания, и сейчас, на данный момент, я пишу.